2014-2016-cı illərdə Bakı şəhərinin və onun qəsəbələrinin sosial-iqtisadi inkişafına dair dövlət proqramına əsasən Azər Avtoyol Açıq Səhmdar Cəmiyyəti tərəfindən kompleks tədbirlər davam etdirilir. Bu tədbirlər çərçivəsində Abşeron rayonu Hökməli Qobu Güzdək avtomobil yolunun bir hissəsi və Masazır qəsəbəsinin iki küçəsi əsaslı şəkildə təmir olunub. Hökməli istiqamətindən start verilən təmir tikinti işləri zamanı 11 kilometr uzunluğunda və 9,5 metr enində olan Hökməli Qobu Güzdək avtomobil yolunun 1,5 kilometrlik hissəsi əsaslı şəkildə təmir olunub. Bizim bu yollarımız çox bərbat haldaydı. Xəstə olurdu, ambulans gələnmirdi. Uşaqlar məktəbə gedir, yağışda, qarda çox biabırçı bir vəziyyətdə idi. Sağ olsun Prezidentimiz təşəbbüs göstərib bu yolların təmirinə. Diqqət yetirir. Ürəkdən minnətdarıq, təşəkkür edirik. Şükür Allaha ki, biz də toz torpaqdan qurtardıq. Söz gedən ərazidə aparılan əsaslı təmir işlər zamanı yolun köhnə asfalt beton örtüyünün üst qatı frezlənərək ərazidən daşınıb. Yol əsasının yararsız torpaq qatı qazılara çıxarılıb, daha sonra karbonat materialı tökülərək yenidən küpləşdirilib. Bundan başqa, qrund sularının kənarlaşdırılması üçün ərazidə təqribən 1 kilometr uzunluğunda drenaj sistem yaradılıb. Yolun hərəkət hissəsi asfaltlanması üçün hazır vəziyyətə gətirilib və iki qat olmaqla yüksək keyfiyyətli asfalt beton örtüyünün döşənməsi işləri həyata keçirilib. Ümumilikdə 15 min kvadrat metrə yaxın sahə asfaltlanıb. Vətəndaşların rahat gediş-gəlişini təmin etmək istiqamətində Abşeron rayonunda aparılan kompleks tədbirlər çərçivəsində Masazır qəsəbəsinin bir neçə küçəsində təmir işləri aparılıb. Təmir işləri ilkin olaraq qəsəbənin Heydər Əliyev və Zərifə Əliyeva küçələrində aparılıb. Müvafiq olaraq küçələrin uzunluqları 1200 və 1280 metrdir. Cənab Prezidentin verdiyi tapşırığın konkret həyata keçirilməsi nümunəsidir. Konkret iş, konkret qayğı hamısı göz qabağındadır. Böyüklərimizdən tutun içində hamımız sevinirik. Gözəl, bu nümunədir. Masazırda ən azından küçələrin bir 60-70% belə olsun. Qabaqlar burada heç tərpənmək yetmək olmadı palçığın əlindən. İndi gözəldir, indi üzümü qarşıdan kış gəlir, məktəb açılacaq, uşaqlar məktəbə gedəcək. Ən azından onların sevinci bəs eləyir bizim üçün. Aparılan işlər çərçivəsində zəruri yerlərdə yol yatağı küpləşdirilib və asfalt beton örtüyünün döşənməsi üçün yolun hərəkət səsi hazır vəziyyətə gətirilib. Daha sonra Heydər Əliyev küçəsinin 5400 kvadrat metr, Zərifə Əliyeva küçəsinin isə 7500 kvadrat metr sahəsinə yeni asfalt beton örtüyü döşənib. Bundan başqa küçələrdə piyadaların rahat və təhlükəsiz hərəkətini təmin etmək məqsədi ilə zəruri olan yerlərdə piyada səkilərinin tikintisi işləri aparılıb. Səkilər 1-1,5 metr enində tikilib, kənarlarına səki daşları düzülərək asfaltlanıb. Bütün işlər yüksək keyfiyyətlə və tərtib olunmuş qrafika uyğun texnoloji ardıcılığa riayət olunmaqla aparılıb.